İndiki mərhələdə isə bizim əsas missiyamız ən azından şəhid ailələrinə, qazilərə diqqət göstərilməsidir. Milli Məclisdə müzakirəyə çıxarılan məsələlərdən biri də ondan ibarət idi ki, bəzilərinin müalicəsi və müavinətlərinin təyin edilməsi ilə bağlı problemlər mövcuddur. Bunların həlli istiqamətində hansı işlər görüləcək? Bəli, müəyyən problemlər var. O problemlərin böyük əksəriyyəti artıq həll olubdur. Yəni bilirsiniz, zaman faktoru var ortada. Yəni müharibənin bitdi hələ bir il deyil və bu bir il ərzində görülən işlər, qısaca mən xronologiyasını saysam, görərsiniz, doğrudan da çox böyük işlər görülübdür. Məsələn, cənab prezident bir il ərzində 40-dan çox sərəncam imzalayıbdır, 19 fərman imzalayıbdır bu işlə bağlı. Bayaqları söhbətimizin əvvəlində mən dedim. Ondan sonraki devirdə isə 30 min bizim vətəndaşımız sosial dəstəklə əhatə olunubdur. 2900-dən çox, yəni ki, şəhid ailələrin 99%-nə bütün ödənişlər edilib, sosial ödənişlər. Burada siğorta var, pensiya var, təqaüd var, müavinət var, hamısı ödənilibdir. Təxminən 3000-ə yaxın qazimiz artıq əlilliyə görə ekspertizadan keçibdir, əlillik vəziyyəti müəyyənləşdirilibdir, artıq təqaüdlərini alırlar. 1600 nəfər şəhid ailəsi və Qarabağ qazisi artıq cənab prezidentin tapşırığı ilə bu il hər cür şərait olan mənzillərlə təmin olunub. İlin sonuna qədər isə daha 1400 ailənin mənzil təminatı həyata keçiriləcək. Yəni bir il ərzində 3000 ailəyə mənzil, hər cür şərait olan mənzilin hazırlanıb tikilib verilməsi bu o qədər asan bir şey deyil. Amma cənab prezidentin daim qayğısı altındadır. Siz fikir verirsiniz, yəqin hamımız burada reportajlarınızda da biz görürük. Şəhid ailələri, Qarabağ ailələrinə mənzillərin açarlarını və orderlərini şəxsən cənab prezident özü verir. Qarabağ qazilərinə, o tibbi vəziyyətinə görə ehtiyacı olan Qarabağ qazilərinə mini avtomobil verir. Cənab prezident özü avtomobilin sükanına arxasında oturur, avtomobili sürür, yoxlayır, ondan sonra verir. Yəni, ev tikilibsə, orderi varsa, açarı varsa, hər hansı bir məmur da aparıb verər, bir normal qarşılana bilər. Amma cənab prezidentin bu qayğısının, diqqətinin və o insanlara sevgisinin, hörmətinin ifadəsidir ki, hörmətli Mehriban xanım da ora gedir, onların şəraitlərinin özləri şəxslə tanış olur. Yəni bu qayğı, diqqət əslində onun o mənəvi yükü maddi yükündən qat-qat böyükdür, qat-qat qiymətlidir. Bu mənada problemlər də var, doğru söylüyorsunuz. İndi biz buradan efirdə yəqin bizi o ailələr də izləyir, biz burada o problemləri də mütləq səsləndirməliyik. Problemlər nə ilə bağlıdır? Ola bilsin, ekspertizasının biraz gecikməsi ilə bağlıdır. Müalicənin hələ tam başa çatmaması ilə bağlıdır. Ola bilsin ki, məşğulluğunun öz istədiyi şəkildə təmin olunmaması ilə bağlıdır. Əlilliyin təyin olunması. Biz söylədik, bəli, ekspertizanı mən ona görə deyirdim. Çünki hərbidən bunlar tərxis olunurlar bəzilər. Bəzilər isə tərxis olunmur, nəyə görə tərxis olunmur? Hələ qospitalda bunun müalicəsi tam bitməyibdir. Və tərxis olunan devirdə də müəyyən yenidən hərbi, döyüşlüyü hərbi hissəyə getməlidir, müəyyən sənətləri almalıdır. Burada da ola bilsin belə problemlər var, amma yaxın vaxtlarda onların demək olar ki, hamısı həll olunan problem. Burada həll olunmayan problem yoxdur. Şəhid ailələrinin üzvləri bizim qarşımızda şəhid adının əbədiləşdirilməsi ilə bağlı öz istəklərini də qoyurlar. Məsələn, hər bir şəhid ailəsi istəyir ki, o elə şəhidin yaşadığı küçə onun adına verilsin. Burada da bəzən problemlər ortaya çıxır. Bəzən o başqa bir şəhidin adını olur, əvvəlki 1-ci Qarabağ müharibəsi şəhidini. Və yaxud da bizim tarixi şəxsiyyətimizin birinin adına olur o küçə. Və yaxud da həmin küçədə 2-3 şəhid olur. Orada belə dərdim, uyğunlaşdırmaq mümkün olmur. Bəzən olur ki, ümumiyyətlə o rayonda, o şəhərdə küçələrin sayı çatmır. Yəni, bunlar hamısı prosedur məsələləridir. Bizim dünən millət vəkilləri də bu məsələni qaldırdı. Biz də Nazirlər Kabinetinə müraciət edəcək. Çünki qanunun tətbiqi ilə bağlı məsələlər Nazirlər Kabinetinə asılı məsələlər. Amma bunlar hamısı həll olunan məsələlər. Şəhid adına bulağın qoyulması və yaxud da bir xatirə park kompleksinin yaranması. Mən onu deyim, mən Gəncənin millət vəkiliyəm. Gəncədə böyük və gözəl bir park artıq şəhidlər adının əbədiləşdirilməsi üçün uyğunlaşdırılır. Orada böyük şəhidlərin mərmərdən memorial lövhəsi olacaq. Bütün şəhidlərimizin, Gəncə şəhidlərinin adları, şəhid olduqları tarix, yerlər və s. Və bütövlükdə ora bir şəhərin ən qiymətli və əziz yerlərindən birinə çevriləcək. Söhbət şəhidin adının hər hansı bir küçənin yaxud məktəbin verilməsindən deyil. Söhbət şəhidin adının daim yaşamasından və xatırlanmasından ibarətdir. Məsələn, o park variantında, kompleks variantında mən hesab edirəm ki, biz məktəbləri orada daim apara bilərik.
orada mesela o şehitlerimizden tanışıyorlar, onların kahramanlıklarıyla tanışıyorlar. Orada bir veteranımızı, bir gazimizi davet eder, o mekteplere müəyyən informasiya verir. Gənclər öz toy günlərində, nişan günlərində oraya gedə bilərlər, oranı ziyaret edə bilərlər. O abidəyə bir əşkil qoya bilər və orada canlı, daimi bir belə dərdim, diqqət mərkəzində olan bir obyektə çevirirlər. Nəinki haradasa küçdə, bucaqda bir küçənin onun adına verilməz. Yəni bunlar hamısı ölçülüb biçilməli, eyni zamanda şəhid ailələrinin də istəkləri nəzərə alınmaqla həyata keçirilməli məsələlərdir.